Bakı şəhəri Nərimanov rayonu Nərimanov adına 45 nömrəli tam orta məktəbin 3-cü sinif şagirdi yol qəzası nəticəsində vəfat edib. Bu barədə məlumat sözü gedən məktəbin rəsmi Facebook səhifəsində yerləşdirilib. Bildirilir ki, məktəbin 3-cü sinif şagirdi Məcidli Səlim paytaxtda baş vermiş yol qəzasında həyatını itirib. Faktla bağlı polis tərəfindən araşdırma aparılır.